Əhalinin normativ aktlar barədə məlumatlandırılması, onların mətni ilə rahatlıqla tanış olması, hüquqi biliklərinin artırılması məqsədilə yeni mobil e-qanun tətbiqinin təqdimatı keçirilib. Elektron qanunvericilik bazasının kompakt versiyası olan e-qanun mobil tətbiqi günün istənilən saatında məkana bağlı olmadan kiçik cihazlardan normativ aktlara çevik və daha rahat şəkildə əl çatanlığı təmin edir. Hüquqatlar, Qovaz və Y-Qanun az saytın əsasında bu iki sistem birləşdirilərək vahid, təkmilləşdirilmiş və çox funksiyalı Y-Qanun az saytı hüquqatların vahid elektron bazasının yeni versiyası yaradılmışdır. Bu sayt özündə çox funksiyallıqla fərqlənir. Bu mobil tətbiq artıq hazırdır, istifadəyə hazırdır və İnsanların istifadəsinə verə bilərik.